çəkirdi. Başqa bir dərdi yoxdur. Oğul dərdi idi dərdi. Sorurdu balam hanı hər cəbədən gələndən. Ondan xəbər gəlməyin, xəbər gəlir öləndən. Yerə mi baxdı oğlum? Göyə mi çıxdı oğlum? Bəlkə mən yanılmışam. Əzadan yoxdur oğlum. El bilir uşaqlıqdan o. Naxələf olmayıb. Yürəyimə damıb ki, oğlum tələf olmayıb. Səbəb nədir ki yazmır anaya bir zəkağız? Oğul, oğul deməkdən qabar oldu dil ağız. Qəlbindəki ilk yara təzəydi bu ilk idi. Onu bu hala salan novarıydı ilk idi. Qalxırdı yatağından, dan yeri söküləndə, hər qapı açılanda, hər qapı döyüləndə. Dikilirdi ananın gözləri bir nöqtəyə, sevinirdi oğlundan, bəlkə məktub var deyə. 4 ay vardı ananın, gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdur, oğul dərdi istərdi. Tanınmayan tapılmaz, məhlədə pastalyonu. Hamı istərdi onu, hamı sevərdi onu. Onu tanıyırdılar, adamlar atımından. Bir bayramda çantası dolu gəldiyi zaman, anaya şad xəbərlər gətirmişdi vaxtı ilə. İndi kağız almayan, ana gələr rəşdilə. Söylədi pastalyona bir neçə acı kəlmə. Məşrub olmasa, bir də sən bu həyətə gəlmə. Pastalyon söz demədi, dilsiz dayanıb durdu. Elə bir dağ başında onu ildırım vurdu. Ananın gözlərində sual gördü bir yığın. Başını yerə dikib dayandı xeyli dağın. Sinəsini ötürüb sonra küçəyə çıxdı. Fikirlər, düşüncələr həssas qəlbini sıxdı. Deyirdi öz-özünə. Anağın haqqı vardır. Geniş dünya oğulsuz onun qəlbinə vardır. 4 ay vardı ananın, gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdu, oğul dərdi idi dərdi. Günlər keçdi pastalyon, bu həyətə girmədi. Ana gözü ilə onu çox aradı, görmədi. Bütün həyətdəkilər öyrənmişdilər ona. Hamı dedi, görəsən, nə oldu pastalyona? Bu qada pastalyon da anaya bir dərd oldu. Yolunu gözləməkdən hər gün gözü 4 oldu. Heç olmasa pastalyon bu həyətə gələndə, məktub alan qonşular sevinəndə, güləndə, oğlunu xatırlayıb sevinirdi ana da. Sevincindən hamının pay düşürdü ona da. Ana düşündü. Bəlkə qəlbini qırdım onun. Kim bilir nə gəlibdir başına pastalyonu. Bəlkə onun da oğlu qanlı döyüşlərdədir. Kim bilir, bəlkə o da mənimlə bir dərddədir. Xəstədir, baxan yoxdur bəlkə də pastalyona. Evlərini bilsəydim, bir baş çəkərdim ona. Bundan artıq nə gələr, nə gələr kəlimdən. Kaş ki o sözlər mənim çıxmayan dilimdən. Məşrub gətirməsə də, qoy gəlsin görək onu, sevir bir ana kimi, bu dərdli ürək onu. Dərdli ananın indi artdı birə 10 dərdi, bir doğma oğul dərdi, bir də pastalyon dərdi. Bir gün küçə qapısı açıldı çox sürətlə, qonşular çıxdı evdən təəccüblə, heyrətlə, gördülər ki pastalyon əlində məktub gəlib. Elə bir caynağında qartal ox tutub gəlib. Aldılar bir qırpızda pastalyonu dövrəyə. Məktub kimədir söylə, niyə dinmirsən niyə? Zilləyib gözlərini ananın gözlərinə. Pastalyon daha daxdı öz şirin sözlərinə. Bundan keçi gün əvvəl məndən üçün inciyən, məktub olmasa bir də bu evə gəlmə deyən mərhəmətli möhtərəm.
arardın bıçağı. Hamı bir sesle dedi, gözlerin aydın ay kız. Ana gözleri yaşlı, ətin sastı dilinden. Tez öptü Paskalyonun, məktub veren elinden.